Beni bir necə deyim, bir incə bir tel nə isə şüşəyə bağlayıb mən o xatirələrimdən heç cür ayrıla bilmirəm. Mən şüşəyə getmək istəyirəm. O bizim uşaq vaxtı oynadığımız güllü bağa getmək istəyirəm. Mən o güllü bağı görmək istəyirəm. Mənim hələ də yaddaşımda o güllü bağın o çiçəklərinin ətri elə bil ki, burnumda qalıb.